Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizlə mən siyasət bloqer Orxan Ağayevəm. Azərbaycanda Youtuber var, Ruslan Quliyev, Zeus kimi tanınır. Bu gənc insanın mən 20-dən yuxarı videosunu izləmişəm. Maraqlı kontentlər çəkir, halal olsun. Şəxsi əlaqələri bu insanla heç vaxt olmayıb. Bu günlər onun videosunu gördüm və özümə borc bildim ki, burdan Azərbaycan hakimətinə, Erməni yığınlarına səsənənəm. Eşidirsiniz məni? Bu Zevs Erməni bayrağını yandırır. Yəni sizin qohumlarınızın bayrağını yandırıb siz də onun çarmsınız, həbs eləmisiniz. Qarşına şərt qoymusunuz. Ya çıxıb ictimaiyyətdə üzr istəyəcəksən, televiziyalarda, öz YouTube kanalında ya da ki səni həbs eləyəcəyəm. Mən istisna eləmirəm ki, o hal-hazırda təziqrlər altındadır ona təzyiqlər var. Və onu Space telekanalına çağırmışdı və qonaq qismində. Və orada bir iradı, familiyasını bilmirəm. Müxbirdir, nədir, başım çıxmır kimdir. Və bu qadın həqiqətən də ermənləri müdafiə elədi orada. Mən həmen videonu izləmişəm. Həqiqətən də ermənləri müdafiə eləyir. Bu qadının gedin Dənkəlin bu qadının qanını yoxlayın. Belə sək Azərbaycan qadını ola bilməz. Və o şikayət eləyib Zevsdən banditizmə. Məmm burdan həm banditizmin rəisinə, həm vilayət eyvazına. Kamera Əliyəyə qoyaq. Əli Nağiyevə. Çaşdıraram. Zevsin heç bir günahı yoxdur. Zevs erməni bayramını yandırıb əzəb edib onun haqqıdır. O onun düşüncəsidir, onun azad fikridir, azad əməlidir. Və o buna görə heç bir məsuliyyət daşıya bilməz. Çünki Ermənilər bizim bayrağımızı məktəblərdə, bağçalarda ayaqaltı edə bilər, eləcə də Türklərin bayrağını. Və necə olur ki, Ermənilər Azərbaycan bayrağını etəyi dizdirirlər Amerikada. Onlar heç bir məsuliyyətə cəlb olunmur. Amma Zeus sizin qohumlarınızın bayraqlarını yandıranda məsuliyyətə cəlb olunur. Hə? Harda da haqq? Harda da ədalət? Bəs mən sizin qohumlarınız deyəndə mən bunu necə dedim ki, bu sizə xoş gəlsin. Əgər bu belə deyilsə, sübut elyin ki, bu belə deyil. Bu insanın 23 yaşı var, gəncdir, idmançıdır, bütün həyatı qabağdadır. Özünə bir yol seçib o yolda gedir, heç kimə dolaşmır, heç kimə ilişmir. O düşüncəsidir. Elə bilir, elə deyilir. Düz deyilir. Mən də ona dəstəy verirəm bu barədə. Siz niyə dövlət qurumları bu gənc insanı deyirsiniz ki, üzr istə, üzr istə məsələn səni həbs eləyəcək? Bu zırh üstülükləri nəyə gəlirsiz ki, insanlara? Ha? Saba. Vətən darda olanda Zevsk kimi insanların ətəyindən yapışacaqsınız ki, nə olar, get çəfpəyə. Get vuruş Məlim oğlumun əvəzinə bax eləncə də oğullar cəfpədə tarix yazırlar. İndi oturun, fikirləşin. Bu mənim sizə mədəni hələki müraciətimdir. Biz bloqçularla danışmışıq. Zevs azad olunmasa 118 plusi gözləyir bizdən. Arxayın olun, gələcək. Özünüz də bilirsiniz ki, necə gəlir. Ştatqa hamsa hazırdır. Ona görə də Zevsə azadlıq tələb eləyirəm. Bunu tezləşdirin. Uzatmayın ki, sizin ştatqanız trasa düzülməsin.